Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın Sanki bir Alovsan adlı şeirlər toplusu Ankarada nəşr olunub. Kaspi Təhsil Şirkətinin təsisçisi, filologiya üzrə fəlsəfə doktoru, yazıcı-publisist Sona Vəliyevanın rəhbərliyi ilə Azərbaycan ədəbiyyatını tanıdaq devizi altında həyata keçirilən layihə çərçivəsində nəşrə hazırlanan kitab Avrasiya Yazıçılar Birliyi tərəfindən çap edilib. Azərtaş xəbər verir ki, Sanki bir Alovsan şeirlər toplusu Türkiyənin nüfuzlu Bengü Yayınlar brendi ilə oxuculara təqdim olunan Azərbaycan nəşriyyatının seçilən nəşrləri sırasına daxildir. Avrasiya Yazıçılar Birliyinin sədri Yaqub Öməroğlunun rəhbərliyi ilə işıq üzü görən bu nəşirlər Türk dünyasının görkəmli yazıcı və şairlərinin əsərlərini təqdim edir. Bu barədə daha ətraflı məlumatı Oxu.az saytından əldə edə bilərsiniz.